Maşındakı qan izi ekspertiziya təhvil veriblər. Bizdə olan məlumata görə maşındakı qan ekspertlər tərəfindən analiz olub və məlum olub ki, o qan insan qanı deyil, heyvan qanıdır. O erməninin qanı deyil. Baxın, bu sənədlər ki var. Bəli. Dəlizlərcə çox xahiş edirəm kanal aktivliyi artırıb. Ukrayna Daxili İşlər Nazirliyinin kriminalistik ekspertiza mərkəzinin təsdiq etdiyi rəydir. Yəni bu hansısa ictimai fəalın və yaxud da ki vəkilin özündən çıxartdığı bir şey deyil. Ukrayna, baxın göstərəm sizə, Ukrayna kriminalistik ekspertiza mərkəzinin verdiyi rəydir. Bir neçə səhifədən ibarət bir şeylərdir. Hamısının da bütün səhifələrində sonunda möhürü filanı var. Bu ekspertiza rəyində yenə deyirəm ki, Ukrayna Daxili İşlər Nazirinin ekspertiza mərkəzi təsdiq edir ki, sözü gedən qan ləkəsi, hansı ki onların olduğu avtomobildə aşkar edilmiş qan ləkəsi heyvan mənşəli bir qan ləkəsidir. Təbii ki, heyvan mənşəli qan, elə bu əli dediyimiz bu ermənin qanına uyğun gəlir, amma onun tam laborator analizində göstərilir ki, o qədər də bir dörd ayaqlı heyvan deyil də, amma heyvan olaraq hər ikisi heyvandır. Ekspertiza sübut edir ki, bu sözü gedən qan ləkəsi heyvan mənşəli qandır. Biz sübutlarımızın birində göstərdik ki, zərər çəkmişin, dırnaqarası zərər çəkmişin göstərdiyi, hadisənin baş verdiyi ünvanı heç də dəqiqli ilə deyə bilmir, tamam başqa-başqa bir şeylərdir. Çünki yenə deyim ki, həmən avtomobildə olan GPS vasitəsilə, baxın, gör neçə səhifəlik bir şey araşdırma çıxardıblar. Sağ olsun vəkil yoldaşlar, bunu bütövlükdə çıxardıblar və bu həmən bu hissəsində göstərilir ki, həmən ünvan tamam başqa bir şeydir. Bu bir. İkincisi, iddia olunan qan ləkəsi heyvan mənşəli qandır. Bu iki. Burada mən qeydlər aparmışam özüm üçün. 10 epizodda İndi mən o sualları verəcəm sizə. Dəyərli izləyicilər, həm də ki, bu sənədlər Ukrayna hüquq mühafizə orqanlarının təsdiq etdiyi, məhkəmənin, ekspertizanın, prokurorluq işlərinin təsdiq etdiyi sənəddir. Yəni bu havadan danışmır. Havadan göndərdiyi sənədlər deyil. Baxın, burada möhürlərinə qədər göstərə bilərəm mən sizə. Bu sənəddir, sübutlu Ukrayna hökumətinin, Ukrayna hüquq mühafizə orqanlarının təsdiq etdiyi sənədlərdir.